Kinorejissor, ssenarist, xalq artisti. Bugün Azərbaycan mədəniyyəti dahi Eldar Quliyev itirdi. Məşhur kinorejissor 80 yaşında uzun sürən ağır xəstəlikdən sonra dünyasını dəyişdi. Qeyd edək ki, Eldar Quliyev hələ yanvarın 18-də 80 illik yubileyi günü infarkt keçirərək xəstəxanaya yerləşdirilib. Fevralın 23-ü vəziyyəti nisbətən yaxşı olduğundan onu evə yazmışdılar. Lakin aprelin 9-unda məşhur rejissorun yenidən səhhətində müəyyən problemlər yaranmış və o təkrar xəstəxanaya gətirilmişdi. Eldar Quliyev 1941-ci ilin yanvarın 18-də Bakıda doğulub. Moskva Ümumittifaq Dövlət Kinematografiya İnstitutunun rejissorluq fakültəsində təhsil alıb. Təhsilini bitirəndən sonra Azərbaycana qayıdıb və Azərbaycan Film kinostudiyasında işləyib. Biri vardı, biri yoxdu adlı ilk qısametrajlı filmini çəkib. 1969-cu ildə isə ilk böyük ekran əsəri Bir Cənub Şəhərində filmi ilə özünü təsdiqləyib və bu filmlə Azərbaycan kinosunda yeni bir mərhələnin təməlini qoyub. Rejissorun daha bir məşhur filmi isə Babək olub. 1979-cu ildə çəkdiyi bu film 52 ölkə tərəfindən satın alınıb. Bununla yanaşı Ən Vacib Müsahibə, Var Olun Qızlar, Ürək Ürək, Nizami, Nə Gözəldir Bu Dünya və digər filmlərə quruluş verib. Azərbaycan Profesional Kinorejissorlar Gildiyasının ən fəal yaradıcılarından olan Eldar Quliyev gildiyə yaradılan gündən indiyənədək qurumun prezidentidir. Eldar Quliyevin vəfatı ilə bağlı Prezident İlham Əliyev nekroloq imzalayıb. Məşhur kinorejissor sabah, aprelin 17-sində öz vəsiyyətinə əsasən Qurt Qapısı qəbirstanlığında ailə üzvlərinin yanında dəfn ediləcək.